3 gün bundan qabaq mən uzaq rayona bir toya getdim. Mən ifa edirəm musiqini, bir xanımdır. Gəlir oradan, yəni əlləri ilə mənə belə-belə eləyir. Siz, yəni bunu mən özümə, yəni sözümə hara gətirirəm ki, mən özümə bunu sığışdıra bilmərəm ki, mənim sənətimə, ifa etdiyim musiqiyə kimsə gəlsə belə-belə eləsin. Yəni dəyiş demək istəyir. Yəni dəyiş sözünün də gəlib başqa cür demək olar. Mən yavaşca mikrofonu qoydum, yaxınlaşmışam işçimə ki, mən çıxıram toydan. Mən oxumuram, axıra kimi oturmuram. Mənə xoşuma gəlmədi məndən onlar rəftar. Sənə olan münasibət. Mənə olan münasibət. Mən səhnədəyəm, mən ifa edirəm musiqini. Yəni söhbət o hadisədən getmir. Yəni mən sənətimə hər an, hər dəqiqə hörmət edirəm, dəyər verirəm. Çünki mən bu sənətə illərimi qoymuşam. Mən əziyyət çəkmişəm. Mən yəni yuxudan durdum. Mən oxuyan